Azərbaycan ordusunun təlimləri başlayıb. Ali Baş Komandan İlham Əliyevin təsdiq etdiyi plana əsasən, Müdafiə Nazirinin rəhbərliyi ilə keçirilən təlimə 15 min nəfərədək şəxsi heyət, 300 ədək tank və digər zirehli texnika, 400 ədək müxtəlif çaplı raket və artilleriya qurğusu, yayılım atəşli reaktiv sistemləri, mina atan və tank əleyhinə vasitələr, 50 ədək hərbi aviasiya və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunacaq. Azərbaycan Hərbi Hava Qüvvələrinin döyüş təyyarələri, bayraqlar və digər pilotsuz uçuş aparatları da xüsusi yer tutacaq. Hərbi ekspert Ədalət Verdiyev reallı açıqlamasında bildirdi ki, təlimlər əldə olunan qələbədən sonra silahlı qüvvələrin döyüş tapşırıqlarının yüksəldilməsi baxımından olduqca vacibdir. Azərbaycanın Qarabağda əldə etdiyi qələbədən sonra ilk və miqyasına görə ən böyük təlimlərdir. Artıq təlimlər bugün səhər saatlarından başlayıb. Böyük ehtimalla həyəcan siqnalı ilə hərbi hissənin daimi yaşayış məntəqələrinin tərk edilməsi, bu zaman hərbi hissə və bölmələrimizin şəxsiyyətinin, texniki vasitələrinin ehtiyat rayonlarına çıxarılması artıq icra olunub. Vətən müharibəsində qazanılan döyüş təcrübəsi nəzərə alınmaqla əsas diqqət qoşunların idarə olunması, döyüşə hazır olma vəziyyətinə gətirilməsi, yenidən qruplaşması və o cümlədən ümum qoşun birlikləri, raket və artilleriya qoşunları, aviasiya, xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşması və qarşılıqlı fəaliyyətin təkmilləşdirilməsinə yönəldiləcək. Bu təlimlərin keçirilməsi revanşist qüvvələrə həm də mesaj olacaq. Hazırda Azərbaycan ordusunun keçirdiyi bu təlimlərin məqsədləri arasında Ermənistan ilə sərhəddə yaranan gərginliklərin aradan qaldırılması, həm də digər aktual olan problemlərin, antiterror əməliyyatlarının keçirilməsi də nəzərdə tutulur. Bu təlimlər Azərbaycan ordusunun döyüşə hazırlığını daha üstün bir səviyyəyə daşımaqla, həm də Ermənistanda revanş haqqında bəyanatlar səsləndirən qüvvələrə ordumuzun bir daha real və döyüş imkanlarını nümayiş etdirmək məqsədi daşıyacaq. Qoşunlar eyni zamanda qanunsuz silahlı qruplaşmaların təxribatlarının qarşısının alınması və əks fəaliyyətlə terrorçuların zərərsizləşdirilməsi üzrə tapşırıqları da icra edəcəklər. Təlimlər mayın 20-sində başa çatacaq.